Salam millət. Prezident ailəsinin gəlini Alyona Qonçarovanın keçmiş həyatının ortaya çıxması yeni məsələləri gündəmə gətirir. Bu, xeyr, Alyona Qonçar Əliyevanın şəxsi həyatı, prezident ailəsinin şəxsi həyatından söhbət getmir. Azərbaycanın həyatından və taleyindən söhbət gedir. Söhbət bu qızın həm də Azərbaycan prezident ailəsinə zorla soxuşdurulub gəlin edilməsinin arxasında hansısa xarici kəşfiyyat xidmətinin rolu, əməyi var, yoxsa yox, bax, məsələ odur. Bu, çox ciddi məsələdir. Bu, şəxsi həyat deyil, bu, Azərbaycanın taleyinin şantaj altında qalan Əliyev ailəsinin ölkə rəhbərliyinin ölkəni necə idarə etməsindən söhbət gedir. Çünki başqa ölkənin xüsusi xidmət orqanları bu ölkənin, Azərbaycanın prezident ailəsini öz ailəsi ilə şantaj edirsə, edəcəksə və onların əllərində daha betər materiallar, ifşa edici materiallar varsa, o zaman Əliyevə istədiklərini etdirirlər, etdirəcəklər. Nəyə görə xarici kəşfiyyat xidməti deyirəm, yəni başqa ölkələrin? Çünki biz çox şeyin xəbərini aldıq. Bu videonu sona qədər izləyin, xahiş edirəm və bəyənin, paylaşın ki, daha çox insan izləsin. Azad Söz kanalına abunə deyilsinizsə, abunə olun ki, sizdən gizlədilən gerçəklərdən vaxtında xəbərdar olasınız. 2024-cü il, 2023-cü il, 2024-cü il mən Alyona Əliyevanın kimliyi haqqında məlumat öyrənməyə çalışırdım. Sentyabr ayında, 2024-cü ilin konkret sentyabr, oktyabr, onun əvvəl avqust aylarında davamlı, mütəmadi xəbərlər paylaşıb və tələblər irəli sürürdüm, gündəmə gətirmişdim. Çünki Azərbaycan hakimiyyəti, baxmayaraq ki, 2 ildir evlənmişdi Heydər Əliyev və Alyona Qonçarova, Alyonanın adını belə açıqlamırdılar. Kimliyini belə demirdilər. Təsəvvür edirsiniz, ölkənin birinci ailəsinin üzvünün adını biz bilmirik. Gəlin gəlib, amma adını bilmirik. Bu şəxsiyyət deyil, bu ölkənin rəhbəridir. Plus, bu ölkənin rəhbəri ailəsi Azərbaycan xalqının sərvətlərini oğurlayır, həm də haqlarını əlindən alıb. Baxın, söhbət bu videodan gedirdi. İdarə eləyir, hələ bu ayrı bir məsələdir ki, bura diktaturadır, şahlıqdır, krallıqdır, padşahlıqdır, nədir? Atadan oğula, oğuldan da oğula, onun arvadına, qızları və s. Təsəvvür eləyirsiniz, başqa ölkənin nümayəndəsi deyil bu, deyəsiniz ki, ad familiyasını bilmirik. Biz hələ... Bəli, başqa ölkənin nümayəndəsi imiş, söhbət Alyonadan gedir, Ukrayna vətəndaşı, Odessa şəhərindən imiş. Amma mənim nəzərdə tutduğum ölkənin birinci ailəsinin üzvü, yəni artıq Azərbaycan hesab olunur bu. Jurnalist olaraq bilmirik. Azərbaycanda heç nazirlər var ki, icra başçıları var ki, bu vəzifədə oturanlar var ki, prezident ailəsinin, Heydər Əliyevin həyat yoldaşının adını, familiyasını bilmir. Bilirsiniz bu nə deməkdir? Bunun özü də bir bədbəxtçilikdir. Xalqdan gizlədirlər. Bu müəmma nədir bəs? Nədir bu müəmma, bu şübhə, bu gizlinlik? Bu İlham Əliyevin oğlu ilə evlənməyə göndərilib, ərə göndərilib, yoxsa kəşfiyyata göndərilib, cəsusluğa göndərilib? Söhbətin ucunu o vaxtı qoymuşdum. Çünki mənə şübhəli məlumatlar verilmişdi ki, bu qadın cəsusdur, başqa ölkə tərəfindən göndərilib. Təbii ki, Əliyevin razılığı və bilgisi daxilinə göndərilib, məcbur olub. Keçənlərdə söhbətimizdə Mehman Hüseynovla da danışarkən efirdə özü də deyir ki, görsənir ki, bunu calayıblar Heydər Əliyevə, sonra da Heydər Əliyev də atasına ya ailəsinə bildirib ki, mənim fikrim ciddidir. Ailə də razı olmasa da hardansa zəng gəlib deyib ki, məcbursan, bunu sən almalısan. Başa düşürsünüz?
Yəni, o vaxt məndə məlumat var idi ki, bu adam, bu qız xarici ölkə vətəndaşıdır. Yəni, onu bilirdim və xaricdə tanış olublar, onu da bilirdim. Və şübhəli Azərbaycan prezident ailəsinə gəlin gəlib, adını bilmirlər, açıqlamırlar və o vaxtı gördüyünüz kimi bu 2 ilin videosudur. 1 il 6-7 ayın videosudur. Sentyabr ayında etdiyim çıxışdır. Ki, kimdir bu? Və 7-8 ay ortalıqdan itmişdilər, yoxa çıxmışdı. Aparmışdı İlham Əliyev onu və oğlu Heydəri Qarabağda deməli, səs verməyə 2024-cü ilin fevral ayında bildiyiniz kimi seçki olubdu. Seçkidə aparıb səs verdiribdi Xan kəndində və ondan sonra sentyabra kimi yoxa çıxmışdı. Ard-ardına videolar çəkdim. Hardadır bu qız? Hardadır bu qız? Niyə yoxa çıxartmışsınız? Qaçıb gedibmi? Yenə kəşfiyyat onu geri mi gətirib və s. Ondan sonra məcbur olub Mehriban Əliyeva bu qızı və Leyla Əliyevanı çıxartdı qabağa. Çünki ard-ardına 4-5 video çəkmişdim və baxışlar da milyonlar olmuşdu. Və çıxartdı, ağac əkdirməyə gətirmişdi. Ki, Tural Sadıqlı səhv deyir, qız heç yerə qaçmayıbdı, buradadır. Amma mənim çıxışlarımdan təxminən 1-2 həftə sonra gətirir. Çünki ard-ardına bir neçə video çəkdim. Videosunu kimi qulaqsın. Nədir bu muamma, bu şübhə, bu gizlinlik? Bu İlham Əliyevin oğlu ilə evlənməyə göndərilib, ərə göndərilib, yoxsa kəşfiyyata göndərilib, cəsusluğa göndərilib? Dediklərim fakt olaraq üzə çıxdı. Azər Əliyevlə bu qızın əvvəlki tanışlığı ortaya çıxdı və Heydər Əliyevə Azər Əliyev calayıb. Azər Əliyev başqa ölkənin xarici kəşfiyyatının nəzarətində olubdu və ehtimallar göstərir ki, Rusiya kəşfiyyatıdır. Çünki mən vəsiqə də göstərdim ki, Azər Əliyev Rusiyada hansısa idman güya federasiyasında 2012-15-ci ildən vəsiqəni mən keçən dəfə Mehman Hüseynov və İlqar Hacıyevlə olan müsahibədə göstərdim. Burada az sonra indi göstərə bilərəm. Bunun Rusiya kəşfiyyatına bağlılığı var. Azər Əliyevlə bu qızın tanışlığı olub, Heydər Əliyevə calayıb, daha sonra da məcbur ediblər ki, gəlin olsun prezident ailəsində, içərisində cəsus olsun. Və mən də bu xəbəri o vaxt demişdim. Kəşfiyyata göndərilib, cəsusluğa göndərilib. Əziz həmvətənlərim, deməli, təzə gəlin ortalığa çıxdı. Mehriban Əliyeva onu ortalığa çıxartdı və Azad Söz kanalını izləyərək onu ortalığa çıxartdı. Sizə yenə də deyirəm, qəribə gəlməsin. Dünənləri 23 sentyabrda Mehriban Əliyeva qızı Leyla Əliyeva ilə və təzə gəlini məchhulə şəxs, ad familiyasını bilmirik. 2 ildir ad familiyasını bilmirik bu gizli müammanın. O vaxtı bilmirdik. Dünənləri bir neçə yerə gediblər və ağac əkmə mərasimini iştirak edib, Mehriban Əliyeva əlindən tutub gətirib, göstərib ki, Tural Sadıqlı yalan deyir, mənim gəlinim buradadır, yoxa çıxmayıbdır. Bəs Tural Sadıqlı harada, nə vaxt dedi? Və aparıb məscidə, Heydər Əliyev məscidimi, Heydər məscidimi, haramı başlarını bağlayıb güya məscidə. Mən yəni dini adiyyətlərə qarışmıram, amma verilən məlumata görə heç onun gəlini müsəlman deyil. Müsəlman dininə mənsub deyil. Bəli, o vaxtı bəzi məlumatları bilirdim ki, bu xristiyan dininə mənsubdur, bu xarici ölkə vətəndaşı olub, bu Əliyevlə, Bala Heydərlə başqa ölkədə tanış olubdur və bunun ailəsi hər hansı bir zadəgan və oliqarx ailəsi deyil. Və Mehman Hüseynovun da videolarında ortaya çıxdı ki, ailəsi, atası hər hansı bir mağazada işləyirmiş, mağazası mı varmış, yəni də böyük bir şey deyil. İndi Heydər Əliyev vasitəsilə, yəni Əliyev ailəsi öz qudasına milyonlar, otellər bağışlayır. Xəbəriniz var, yaxın zamanda bu da ortaya çıxacaqdır, bununla danışacağım mən sizə. Aman Allah, Azərbaycanın sərvətlərini ona buna
xəşləyirlər, amma Azərbaycan xalqına heç nə vermirlər. Qarabağda bir neçə obyektin rəhbəri, yəni adını keçiriblər bu Qonçarovanın atası Aleksandr Qonçarın adına. Əlqərəz. Baxın, o vaxtı mən dedim ki, bu cəsusmu olaraq göndərilib və indi ortaya çıxır ki, Azər Əliyevlə münasibətlər olub və Azər Əliyev də xarici ölkə kəşfiyyatına işləyibdir. Və yəni bu sizə elə gəlməsin və elə sual yaranmasın ki, necə ola bilər İlham Əliyev yanında saxlayır Azər Əliyev öz bacısı oğlunu və bilir ki, də ki, xarici kəşfiyyatı işləyir, sən buradan bilirsən Əliyev özü bilmir, özü də bilir. Məcbur deyə başa düşürsünüz, məcburdur sağında, solunda. Nəyə görə ölkədə bu qədər Rus meyilli, Rus baş vəzifələr işləyir, nazirlər işləyir, məmurlar işləyir. 20 yanvarda Azərbaycan insanının qanını bulayan, o Rus əskərlərini Azərbaycana dəvət edən Artur Rəslizadə Rusiyaya, Moskvaya çağırışlar edən şəxslər necə ola bilir ki, bu vaxta qədər baş nazir vəzifəsində qalmışdı? Uzun illər, 20 ildən çox, 30 ildən çox vəzifədə qalmışdın. Nəyə görə? Yəni, İlham Əliyev bilmirdi ki, Rus qoşununu Azərbaycana dəvət edənlər bunlardı. Heyr Əliyev bilmirdi. Məcburdur, başa düşürsünüz. Yəni, bu sual vermək çox ağılsızlıqdır. Ki, necə yəni bilir ki, bunun ailəsinə gətirib Azər Əliyevi özü saxlayır orada. Kompleksidə siz belə şeylərlə başınızı bilirəm, yormursunuz. Amma biz bu işin içərisindəyim, mən bu işin içərisindəyim. Bilirəm, analiz edirik, ömrümüz yine buna gedib bizim. Və mən bu videoları o vaxt hələ 2 il əvvəl çəkəndə və Alyona Əliyevanın kimliyini ortaya çıxarmağa çalışanda Azər Əliyev əl-ayağa düşmüşdü. Keçən dəfə verilişdə dedim, Azər Əliyev mənə Instagramda follow atmışdı. Məni izləməyə başlamışdı. Məni maraqlanırdı. Sonradan xəbər alaram ki, məni maraqlanırdı. Niyə? Azər Əliyevə rağmen onun adını çəkmirdi. O mənə maraqlı bir şəxsdir deyildi. Niyə? Anasının onun Londonda evlərini, mülklərini çəkdiyimə görə yox. Ondan təxminən 2 il sonra, bu yəni 2021-22-ci illərdə mən onların evlərini Londonda çəkmişdim. Bu 2024-cü ildə başlayıb, yəni açıq şəkildə məndən maraqlanmağa. Çünki bunların villalarını Londonda çəkməyimdən daha betər bir fakt ortaya çıxa bilərdi ki, Azər Əliyev məhz Alyona Əliyeva ilə münasibətdə olub və Heydər Əliyevi də məhz Azər Əliyev gətirib maraqlanırdı. Bilmirəm, qeyrətimi çəkirdi, yoxsa bu faktın üzə çıxmasını istəmirdi və məni izləməyə başlamışdım. Mən bunu indi başa düşürəm. O vaxt deyirdim, yəqin ki, nə bilim, nəyəsə görə diqqətini çəkmişəm. Sən demə, Alyona Əliyevaya görə onun diqqətini mən çəkmişdim. Və dəyərli dostlar, bu çox təhlükəli bir şeydir. Baxın, bir ailənin, Azərbaycan prezident ailəsinin, ölkəni idarə edən ailənin içərisində bir şantaj materialı adam varsa və bu da bilmirəm mən açığı hansı xarici kəşfiyyatdır. Türkiyə inanmıram. Bu Rusiyadırmı? Ukrayna da inanmıram. Çünki Ukraynanın o vaxtı elə bir necə deyim, bu 2020-ci illər, 19-cu il, 21-ci il heç müharibə başlamamışdı, qatılmamışdı. Azərbaycana nə marağı ola bilərdi və axı Əliyevin də Ukraynadan nə asıllığı ola bilərdi? Ukrayna kəşfiyyatı öz vətəndaşını soxsun Əliyevin ailəsinə. Yəqin ki, Rusiyadır, ya İsraildir, ya kimdir, bilmirəm. Və bu çox böyük təhlükədir. Həmən əlində şantaj materialı olan ölkə və deyək ki, nəzərdə tutsaq Rusiya, Azərbaycana prezident ailəsi vasitəsilə istədiyi şeyi diktə edəcək və edir də. Və siz bir neçə ildir, 1-2 ildir təxminən, 1 il yarımdır ki, Azərbaycanla Rusiya arasında gərginlik var. Bunu görürsünüz. Bunların hamısı oyundur. O vaxt da demişdim oyundur. Sadəcə yəni ciddi narahatçılıqlar görsənir. Nə oldu? Gəlirlər,
həm Rusiyada, həm Azərbaycanda qarşılıqlı ticarət fantan vurub fışqırırdı. Nə oldu? Rusiya bəs üzr istəyirdi, Azərbaycan təyyarəsini vurduğuna görə üzr də istəmədi. Boş şeymiş o və siz xəbəriniz varmı? İstintaq Rusiyada Azərbaycan təyyarəsini vurmaqla bağlı başladılmış və aparılan istintaqa xitam verildi, bağlandı. Heç kəs cəzalandırılmadı. Kompensasiya ödənilmədi. Kimə kompensasiya ödənildi? Dövlətə, İlham Əliyevə. Əliyev hər il gəmilərlə kompensasiya ödəyir, verir Putinə. 2022-ci ilin fevral ayında Mehriban Əliyevanın da vurdu qoltuğuna apardı Rusiyaya və müttəfiqlik sazişi imzaladı Ukrayna'la müharibə başlanan 2 gün əvvəl. Niyə bunu etdi? Boyunduruq oldu. Kimsə deyir, Azərbaycan tam müstəqil dövlət siyasətini yeridir, yalan danışır. İlham Əliyev müstəqil prezident deyil, asılı prezidentdir. İndi də bir tərəfdən asıllığını Trumpdan eləyir, başqa ölkələrdən eləyir. Hanı bunun xarici siyasəti? Azərbaycan məhz Alyona Qonçarova, Əliyeva vasitəsilə hər an şantaj altında hər şeyi etməyə məcbur edilə bilər. Bax, bu təhlükədir. Bu, Alyona Qonçarovanın şəxsi həyatının görüntülərinin Heydər Əliyevdən əvvəl, Azər Əliyevdən əvvəl neçə oğlanla kişi ilə münasibətdə olmasından daha böyük bir problemini başa düşürsünüz. Bu, ölkənin təhlükəsizliyi deməkdir. Və qaydaq bu qızın əvvəlki həyatı, bu sözün açığı Azərbaycan cəmiyyətinə ola bilər çox maraqlıdır, maraqlı olsun. Yəni, bəziləri sual da edir ki, axı necə olar prezidentin ailəsi sayılıb seçilən qız olmalıydı və nə bilim, tərbiyəli Azərbaycan adət-ənənəsinə uyğun, axı Əliyev özü tez-tez çıxış eləyir, milli mənəvi dəyərlər, qeyrətimiz var, namusumuz var. Bəs bunun ailəsinə gətirdiyi qız nə yollardan keçib? Mən şəxsən o şəkilləri mən paylaşmadım, paylaşmayacam da. Yataq şəkilləri falan da var, nə bilim, müxtəlif cür oğlanlarla, yəni biri var 1 ola, 2 ola və yəni şəxsən 5-ini, 6-ını mən saydım. Yəni, bu da ki, montaj falan deyil, bu şəkillərdə qayrılma şəkillər deyil. Bu qızın keçmiş və kontakt Rusiya saytı olan, tanışlıq saytı olan hesabında, sosial şəbəkə hesabında paylaşdığı şəkillərdir, başa düşürsünüz, videolardır. Çox biabırçı videolar da var. Və mən onlara da qayıtmıram. Yəni, Azərbaycan ictimaiyyətinin gözündə biabırçı. Şəxsi həyatdır və ona görə də mən daha heç müzakirə də etmirəm bunu ki. Yoxsa ona saatlarla verilişlər, söhbətlər həsr etmək olardı. Bunu da kənara atıram. Özü bilər. Özü bilər. Amma məni narahat edən məsələ Azərbaycanın təhlükəsizliyidir. Azərbaycan ailəsinə Qonçarova vasitəsilə soxulmuş bir şpiyondur, bir cəsusdur. Bu daha təhlükəlidir. Başa düşürsünüz, dəyərli həmvətənlər. Amma yenə də ailənin, bu qızın keçmiş həyatını müzakirə etmək və belə deyək də, müzakirə etməmək, sadəcə xəbərlər vermək, müzakirə etmək mənə yaraşmır, heç müzakirə etməyəcəm və çox da önəmli məsələ deyil. Amma keçmiş həyatı barədə məlumatlar əldə etmək mənə maraqlıdır. Hər kəsi maraqlıdır. Yəni, necə deyim sizə ki, bu müzakirə başqa şeydir, məlumat, informasiya əldə etmə başqa şeydir. Bunlar ayrı-ayrı şeylərdir. Müzakirə edib buna sən qiymət verməyə çalışırsan, pisdir, yaxşıdır, tərbiyəsizdir, əxlaqsızdır, yoxsa qeyrətlidir, namussuzdur. Bu namusludur, bu müzakirə etməkdir. Amma informasiya əldə etmək ki, bu əvvəlki familiyası Qonçarova olub, atası Aleksandrdır, bu Odessa şəhərində yaşayıbdır, bu evli olubdur, bu evli olduğu şəxs kim olubdur. Bunları bilgi mənasında əldə etmək normaldır.
Və bunu kimsə daşqala etməli deyil ki, sən şəxsi həyata qarışırsan. Nə şəxsi həyat? Bilgi, informasiya əldə etməkdir. İnsanın ən əsas haqlarından biri informasiya əldə etmək haqqıdır. Mən də bu informasiyanı əldə edirəm və mən də lazım gələrsə bu informasiyanı sizə verirəm. Başa düşürsünüz, bu çox normal bir şeydir. Dünyada 4-cü hakimiyyətdir informasiya. Başa düşürsünüz, kimsə sizə deyir ki, yox, onun maraqlı deyil, maraqlıdır. Kim olması maraqlıdır, bilgi maraqlıdır. Amma qiymət vermək, bu, nə bilim, pozğundur və yaxud da namusludur. Bunu müzakirəyə çıxartmaq artıq, yəni bu olar, olmaz, bunu müzakirə etmək olar. Hə. Və xüsusilə, baxın, bunu müzakirəyə görürük də indi, kim çıxardır? Əsas Mehman Hüseynov çıxardır. Yəni, həmən qız haqqında və s. də belə sözlər deyir ki, bu pozğundur, falandır, bu məlumatları deyir. Bunu danışır, görürəm videolarında və nəyə görə bunu edir? Nəyə görə edir? Çünki bunun özünü şantaj ediblər. Bunu ailəsi ilə, atası ilə, 76 yaşlı atasını videoya çəkirsən, yatağının yatdığı yerdə, tualetə getdiyi yerdə, sonra bunu şantaj edirsən, özünü çəkirsən, şantaj edirsən, mən də bunu keçmərəm. Mən keçmərəm şəxsən bunu. İndi Mehman da buna görə keçmir. Söyür. Buna görə söyür. Əvvəl belə ritorikada deyildi. Hə, bax, bunun günahını təkcə Mehmanda axtarmasın İlham Əliyev. Bilirəm, İlham Əliyev üçün Mehman Hüseynov indi əsas hədəflərdən birinə çevrilib. Çünki onun ailəsinə, onun namusuna belə deyək də toxunur və gəlini ailəsi haqqında söyüşlər söyür. Yəni, söyüş deməyək, yəni ad qoyub ki, filankəs da pozğun və yaxud da ki, bu kimi ifadələr işlədir. Amma bunu təkcə Mehman Hüseynov da axtarmasan, o adamı məcbur ediblər. Atası ilə məcbur ediblər. İlham Əliyev, bax, müraciət edirəm. Sənin atana, yəni vəfat etmiş atana, Heydər Əliyevə heykəlinə yazı yazan və ona, nə bilim, hörmətsizlik edən şəxsləri bağışlamırsan. Elə deyil. Hətta öldürürsən, öldürtdürürsən. İndi bu Mehman Hüseynovun atasını ən ahıl yaşında, ən yaşlı yaşında, ömrünün son çağlarında, Allah uzun ömür versin, hər kəsə, yaşlı olanlara da, belə hərəkət edilir və o da dözmür. O da dözmür və əlində olduğu bu cür imkandan istifadə edir. Və yaxud da başqa söyüşsünlər. Məsəl üçün, indi mən daha başqalarının adını çəkmirəm. Amma insanları vadar edirsiniz. Bu günahı həmçinin onu vadar edənlər Əli Nağıyevdə axtarsan. Sən o vəzifədə saxlayırsansa Əli Nağıyevi hələ də, Ceyhun Şadınskını hələ də, nə deyim mən? Deməli, sən hörmət eləmirsən də özünə. Deməli, sən öz ailəyə hörmət eləmirsən də, onlar o vəzifədə saxlayırsan. Çünki onlar məcbur eləyib. Onlar həm də səni qoruya bilməyiblər İlham Əliyev, sənin ailəni qoruya bilməyiblər. Kiber təhlükəsizliyini təmin edə bilmirlər. Kiber təhlükəsizliyi, vallahi əlinizdə milyardlar var, görürsünüz. Yəni, gəlib burada adamları öldürməyə nəzərə tutmuram. Əlinizdə milyardlar var, milyardlar var. Amma siz 3-5 dənə YouTube kanalının əlində qalmışsınız. 3-5 YouTube kanalının əlində qalmışsınız. O milyardlar, görürsünüz, elə şeylər var ki, siz milyardlarınız belə kömək edə bilmir. O YouTube kanallarına təsir edə bilmirsiniz. Həpilki nə elə belə milçək vızıltısı kimi fırlanan şikayətlər atırsınız. Nə olur? Nə ziyan gəlir? Azad Söz kanalının bir gün, bu illər ərzində bir gün bağlı qaldığını, yəni bağlandığını görmüşsünüz siz. Atırlar da, şikayət atırlar. Nə qələt edə bilirsiniz? Demək istədim olur ki, əlinizdə bu qədər milyardlar var, amma kiber təhlükəsizliyinizi təmin edib bu kanallara ziyan verə bilmirsiniz. Yəni, sizin də bacara bilmədiyiniz işlər var. DTX-nın da bacara bilmədiyi işlər var. Sənin də bacara bilmədiyin işlər var, İlham Əliyev. Və ən gözəl mənim sənə tövsiyəm, düzəl, güzgünü qırma, özünü düzəlt. Əli Nağıyev kimlərini o vəzifədə saxlama. Əli Nağıyev, Ceyhun Şadınski o vəzifədə qalırsa, valla səni çox hörmətdən salır.
Orxan Sultanov o vəzifədə qalırsa, səni çox hörmətdən salır. Ya bundan artıq mən nə məsləhət verim sənə? Heç qardaş-qardaşa belə məsləhət vermir. Baxmayaraq ki, rəqibik, mən sənə bu məsləhəti verirəm. Bax da, nə bilim, dəyərli dostlar, xahiş edirəm ki, bu videonun da İlham Əliyevin özünə gedib çatması üçün ən azından bəyənin, bax, bəyənmə düyməsini basın ki, çox izlənsin. Əliyev görsün, anlasın ki, bu bir siqnaldır. Millət bunun hakimiyyətinin üzünə tüpürür. Salamat qalın.